Ermənistanın baş naziri Nikol Paşinyan onlayn şəkildə baş mətbuat konfransında Ermənistanın Azərbaycanla sülh sazişi imzalamağa hazır olduğunu dilə gətirib. Əlbəttə biz bu mövzuda danışıqlara başlamağa və sülh müqaviləsini imzalamağa hazırıq. Bu yaxınlarda ATƏT-in Minsk qrupu həmsədrləri danışıqlar üçün gündəlik təklif etmişlər ki, onun bəndlərindən biri də hər tərəfli sülh yolu ilə nizamlanma məsələsi idi. Bəli, biz bunda maraqlıyıq. Hatırladık ki, Rusya Prezidenti Vladimir Putin'in təşəbbüsü ilə dekabrın 28-də Sankt-Peterburqda Müstəqil Dövlətlər Birliyinə üzv dövlətlərin rəhbərlərinin ənənəvi qeyri-rəsmi görüşü keçiriləcək. Onlayn mətbuat konfransı zamanı, jurnalistin sammit zamanı Ermənistan və Azərbaycan liderlərinin görüşünün baş tutmayacağı sualına isə Paşinyanın cavabı belə olub. Bəli, iştirak edəcəyəm. Amma hazırda rəsmi iki tərəfli görüş təklifi yoxdur. Lakin Azərbaycan prezidenti ilə mütləq təmas olacaq. Samit qeyri-rəsmi olduğu üçün bütün təmaslar da qeyri-rəsmi olacaq. Lakin ünsiyyət mütləq olacaq. Paşinyanın bu açıqlamasında dərin ziddiyyət var. Bir tərəfdən deyir ki, sülh sazişini imzalamağa hazırdır. Digər tərəfdən isə Minsk qrupunun şərtlərindən danışır. Həmsədrlərin başlıca şərti isə Qarabağdakı ermənilərə statusun verilməsi ilə bağlıdır. Bu təklifi isə Azərbaycan bir mənalı olaraq rədd edir. Belə olan halda Paşinyan bu ziddiyyətin fonunda hansı sülh sazişindən danışır? Söylənən fikirlərlə bağlı politoloq Rəşad Bayramov Bakı xəbəri açıqlamasında deyib ki, sülh sazişinin imzalanması haqqında danışmaq asan olsa da, ona imza atmaq elə də asan deyil. Ermənistanda da bu barədə çox danışılır. Həm Paşinyanın tərəfdarları, həm də onun əleyhdarları saziş haqda öz mənafelərinə uyğun şərhlər verirlər. Sülh sazişi sadə bir sənəd deyil, müəyyənləşməyən həllini gözləyən bir sıra məsələlər var ki, bunları oturub danışmaq, razılaşdırmaq uzun müddət apara bilər. Sərhədlərin delimitasiyası və demarkasiyası asan məsələ deyil. Ermənistan-Azərbaycan arasında müharibə Qarabağa görə başlayıb. Bu səbəbdən də Paşinyan həmin mövzuda tam da geriyə addım ata bilmir. Sülh sazişini təkcə erməni İctimai rəyi həll etmir. Bunun üçün dünya erməni lobbisinin, hətta erməni terror təşkilatlarının razılığını belə almaq lazım gələcək. 100 illik torpaq iddialarının üstündən xətt çəkilir. Bu səbəbdən də Paşinyan belə bəhanələri ortaya ataraq prosesi uzadır. Çıxış yolları da qalmayıb. İmzalayacaqlar. Ancaq İctimai rəyi buna hazırlaya-hazırlaya. Bu da bir qədər vaxt aparacaq. O səbəbdən də Paşinyan sülh sazişinə doğru addım-addım getmək xəttini seçib. Bu məsələ zatən ağır danışıqlar, zəhmət tələb edən işdir.